Dünyanın müxtəlif ölkələri atmosferdə karbon emissiyasının azaldılması istiqamətində fərqli fəaliyyət planı və siyasət həyata keçirir. Burada karbon tutma texnologiyalarının inkişafı, enerji sənayesinin transformasiyası və daha sərfəli enerji həllərinin tapılması kimi addımlar mühüm rol oynayır. Azərbaycanda da sənayenin neft-qaz sektorunun inkişaf etdirilməsi ilə paralel ətraf mühitə ziyanın minimuma endirilməsi istiqamətində tədbirlər görülür. Azərbaycan neft və qazla zəngin olan bir ölkədir. Amma Azərbaycan dövləti yaşıl enerji istehsal edən ölkələr sırasında önə çıxa bilibdir. 2030-cu ilə qədər ümumi istehlak səbədində yaşıl enerjidən istifadəni 30%-ə qədər artırmalıdır. Amma Azərbaycan hökuməti hətta bunun 37% olacağını proqnozlaşdırır. Bu, Azərbaycanda yaşıl enerji mənbələrinin çoxluğu və bu mənbələrdən də çox ağırlı istifadə adanın nəticəsində mümkün olmuşdur. Görülən işlər, bağlanan müqavilələr proqnozların özünü doğrulacağını gözləməyə imkan verir. Qeyd edək ki, dünyanın aparıcı yaşıl enerji şirkətləri ilə imzalanmış anlaşma memorandumlarında 10 min megavat elektrik enerjisinin istehsalı nəzərdə tutulur. Bununla yanaşı, gələn il həm quruda, həm də dənizdə günəş və külək stansiyalarının istifadəyə verilməsi planlaşdırılır. Azərbaycan deməli neft strategiyasından sonra qaz strategiyasını, üçüncü strategiya olaraq isə alternativ enerji strategiyasını həyata keçirməyə başlamışdır ki, bu strategiya yönündə bir çox layihələr, o cümlədən də xarici investorların ölkəyə cəlb olunması ilə icra olunan layihələri biz sadalaya bilərik ki, bu həm Səudiyyə Ərəbistanının, eyni zamanda Birləşmiş Ərəb Əmirliklərinin aparıcı şirkətlərinin bir avasıda Azərbaycanda investor kimi fəaliyyətindən dolayı yaranmış layihələrdir. Qeyd edək ki, iqlim dəyişmələri artıq dünyanın müxtəlif yerlərində miqrasiyaya təkan verən önəmli faktorlardan birinə çevrilib. Hətta Paris sazişinə əsasən götürülən öhdəliklər yerinə yetirilsə belə, qlobal temperatur bu əsr ərzində 3,4 Selsiyə qədər arta və insanların yeni ekstremal hava şəraitinə uyğunlaşması labüd ola bilər. Uzun illərdir ki, iqlim dəyişiklikliyi ilə bağlı BMT-nin həyəcan təbili çaldığını və bu istiqamətdə birgə qlobal əməkdaşlığın mütləq olduğunu eşidirik. Amma təəssüf ki, bir sıra ölkələr bu prosesdə o qədər də aktiv deyillər. Azərbaycan dövləti üzərinə götürdüyü öhdəlikləri yerinə yetirir və düşünürük ki, yaxın gələcəkdə ümumən iqlim dəyişikliklərinə cavab olaraq atacağımız addımlar və potensialımızın da düzgün istifadə olunması minilliyin hədəflərinə çatmamızda da bizə kömək edəcəkdir. Xatırladaq ki, Azərbaycan BMT-nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyasını 1995-ci ildə ratifikasiya edib. 2000-ci ildə çərçivə konvensiyasının birinci əlavəsinə daxil olmayan ölkə kimi Kyoto protokoluna, 2016-cı ildə isə Paris sazişinə qoşulub. Elnarə Həsənova, Kamran İsayev, İqtisadiyyat Xəbərləri.